yol əhvalatı. Qısaca anons verim ki, məsələn, mən bunu eşitdim. Braziliyada elə yerlər var ki, ora icazəsiz getsəz və ya yanınızda nə deyirlər ona, bələdçi olmasa sizi öldürə bilərlər. Öldürə bilərlər, yox, öldürəcəklər. Elə öldürürlər. Öldürürlər. Bu barədə Habil Quliyevlə bir 10 dəqiqədən sonra danışacağıq. Yəni sırf bu mövzudan. Sabahınız xeyir olsun Habil bəy. Sabahınız xeyir, salam. Çox pozitiv, enerjili adamsınız. Düşünürəm ki, Braziliya barədə bizə nə lazımdır, hamısını danışacaqsınız. Məmnuniyyətlə. 2016-cı il idi. Bəli, belə onu soruşmaq istəyirəm. Necə oldu getdiniz və bu proses necə baş verdi? Necə qərar verdiniz ki, məsələn, Braziliyaya gedəcəksiniz? Əslində mənim Braziliyaya getməyim ayrı bir mövzudur. 2016-cı ildə mən turist kimi yox, Rio yay olimpiya oyunlarında çalışırdım. Əla. Və yəni işdən dəvət etdilər məni. Və 2016-nın iyul ayında mən getdim və bir aydan biraz artıq vaxt qaldım orada. Ona görə bugün danışacağım şeylər turist kimi yox, belə deyim, Rio de Janeiro sakini kimi danışmaya çalışacağım və dinləyicilərimizə ümidvaram ki, maraqlı bir məlumat verəcəyim. Mən sizə bayaqlar bir sual verdim ki, bəyəm həmin ərazidə qanunlar işləmir ki, siz də qayıtdınız ki, ümumiyyətlə orada qanunlar işləmir. Ümumiyyətlə gəlin... Əvvəldən danışım da. Belə bir ağlımda belə bir şey yaranıb ki, məncə ekvatordan aşağı olan bütün ölkələr tamamilə bir fərqli ölkələrdir. Hı-hı. Çünki onu dostlarıma da danışıram, hamıya danışıram onu. Hətta hər səhər bizim marketdə gördüyümüz kurasan belə orada fərqlidir. Hı-hı. Mən çox ciddiyəm. Yəni hər forması yoxsa dadı? Hər şey, forması da dadı da. Orada hər şey fərqlidir. Ümumiyyətlə orada struktur və fizika tam fərqlidir Braziliyada. Yenə deyirəm, məncə Braziliyada yox, ekvatordan aşağı olan bütün ölkələrdə biraz başqa cürdür hər şey. Səhərin belə tam olaraq başqadır. Əminliklə deyə bilərəm. Yox, indi siz bunu deyirsiniz, mən xahiş eləyərdim sizdən. Ətraflı belə. Yox, ətraflı ki, yəni kurasanın fonunda konkret necədir? Yəni fərqlidir, anladıq. İndi başa salım. Deməli, kurasan da fərqlidir. Qanunlar da tam olaraq başqadır. Rio de Janeiro'nun öz qanunları var. Rio de Janeiro şəhərinin tam olaraq öz qanunu var. Rio de Janeiro'da, məsəl üçün, əgər sənin üstünə hücum eləyiblərsə və 3 nəfərdən artıqdırsa, sənin üstünə hücum eləyən insanlar, sənə polis kömək eləməyəcək. Heç vaxt. A, belə şey olar? Olar. Bu qanunda belə yazılıb ki, xeyr, qanun yazılmamış qanun. Qanun yaranıb, daha doğrusu. Məsəl üçün də. Sonra, məsəl üçün, polis maşını gedir, sadə polis maşını da patruldur da, düzdür. Braziliyada sadə polis maşını sadə elə belə gedmir. Braziliyada polis maşınında polis sürücüsü və yanında əyləşən polis əməkdaşının həmişə pəncərəsindən tapanca çıxır. Yəni, həmişə hazır vəziyyətdədir. Həmişə hazır vəziyyətdədir və onun pəncərəsində hətta balaca bir dəliyi var, dəliyi var ki, o hazır öz... Tapancasını çıxarda bilsin. Yəni, olduqca təhlükəli bir yerdir. Çox təhlükəli bir yerdir və deməli, səndən nəyisə oğurlayacaqlar deyə ehtimalı hər gün 100%-dir. Sənin ölmək ehtimalın hər gün 50%-dir. Bəs orada keçirilən olimpiya oyunlarında, bəs idmançılar mı olsun, ora gələn azarkeşlər mi olsun, dünyanın fərqli ölkələrindən gələn insanlar mı olsun, necə davranırdılar, necə hərəkət edirdilər və Braziliya hökuməti, Braziliya polisi onları necə qoruyurdu? Yaxşı qoruyurdu. Əslində, Braziliyalılar çox mehriban insandılar, sözünün əsli mənasında, çox güləriz. Mən bir çox dostlarım var, hansıları ki, Braziliyada tanış olmuşam və başqa ölkələrdə görüşüb, yəni biz bir yerdə gəzmişik. İşləmişik hətta, kolleqalarım da var. Braziliyalılar çox gözəl insanlardır. Sadəcə olaraq, biraz bu Rio, məsəl üçün, San Paulo tam fərqlidir. Okey, mən olmamışam San Paulo'da, amma San Paulo fərqli şəhərdir. San Paulo biznes şəhəridir, San Paulo daha təhlükəsizdir. Həm də ən böyük şəhəridir də, San Paulo. San Paulo ən böyük şəhəridir, amma əslində Rio-San Paulo eynidir. Prosto Rio onun turistik şəhəridir, San Paulo biznes şəhəridir, paytaxt isə Braziliya şəhəridir. Yəni, paytaxt nə Rio-da, nə də San Paulo deyil. Paytaxt, hətta Braziliya, o uzaqdır biraz. Və mən əslində söhbətə elə olimpiyadadan başlamaq istəyirdim. İndi sən də artıq olimpiyada məsələsinə gəldin. Təşkilatçılıq hansı səviyyədə idi və həmin o olimpiya oyunları ərəfəsində Rio-da ap-hava necə idi? Deməli... Bir də özür istəyirəm, sizin də rolunuz, yəni bu olimpiyada hansı istiqamətdə idi, nə kimi yəni çıxış edirdiniz olimpiyada? Okey.
Deməli, təşkilatçılıq, belə deyim də, iki başlı bir cavab vermək olar. Televiziya şəklindən baxsaq, hər şey əlaydı. Əlbəttə ki, hamı bütün günü, hər səhər bizdə deməli karnavaldır, festivaldır, hamı gəldi, oynadı, gözəl geyimlər, gülər üz insanlar. Amma əslində içəridə, əlbəttə ki, hər şey elə də gözəl deyil. Qanqaraçılıqdır. Qanqaraçılıq, necə deyirlər, normaldı var. Var, bəli, qanqaraçılıq var idi. Mənim rolum deməli belə bir şey var, look deyilən bir department var, look and brand. Deməli, bizim departament oyunların xarici görünüşünə cavabdehidir və elbə ki, stadionların və bütün arenaların xarici görünüşünü bizim departament eləyirdi. Vot, mən maraqlı bir venue-daydım. Mənim idman obyektim Sambadrom idi. Harda ki, Samba festivalı keçirdi. Əla yerə düşmüşsün. Əla. Samba, deməli, Sambadrom 14 futbol poliyası boyda uzun bir meydandır. Yəni, yalnız uzunluğa gedir. Enliliyi yoxdur. Prosto 14 uzunluq, 14 sektor. Hətta o qədər uzundur ki, 2 dənə yol belə keçir ortasından da. Yəni, festival vaxtı yol bağlanır, 14 bir dənə uzun. Festival olmayanda, festival yalnız fevralda keçirilir. Yəni, stadion elə bir ki, idman obyekti 3 hissəyə bölünüb. 1, yol, 2-ci sektor, yol, 3-cü sektor. Yəni, o boyda böyük bir idman obyektidir. Və ən bir dənə maraqlı məqam odur ki, 5 dənə favela var ətrafında. 5 dənə favela. Bildiyimiz gecə qondular. Yəqin ki, elə deyirlər, hə? Bəli, bizdə elə deyirlər, favela da deyirlər. Elə onların öz dilinə elə biz də favela desək olar. Çünki bildiyim qədər ilə Braziliyaya və həmçinin tək Braziliyada Cənubi Amerikanın digər ölkələrində də həmin favelalar var. Amma ən təhlükəlisi təbii ki, Braziliyada olan favelalardır. Artıq məncə keçid eləyə bilərik favelaların mövzusuna. Ona özüm keçmək istəyirəm. Buyur. Ona özüm keçmək istəyirəm. Buyur, buyur. Çünki bayaq anonsunu da verdik. Deməli, həmin o favelalara Habil bəy deyir ki, kim ki gidsiz, bələdçisiz gedirsə, onu or ansamblı yaratdı burada, bələdçisiz. Bəli, bələdçisiz gedirsə onu orada öldürürlər. Yəni bəli, ehtimal yoxdur ya, onu orada öldürəcəklər. Əgər bələdçisiz gedəcəksənsə. Bu sadəcə Rio'da olan bir şeydir, yoxsa Braziliyanın digər ərazilərində və niyə öldürürlər? Bir adam kimi başa sala bilərlər ki, qardaş, bizim məhəlləyə gəlmə. Yəni, gəlin o məhli deyək, favallaya. Heç bir məhliyə orada özgəsi girmir. Hər məhlənin öz qanunu var və hər məhlənin öz, belə deyək, rəisi var. Yəni, çox vacib bir məqamdır və bir dənə bir şey vurğuluyum ki, biz Rio'ya gələndə 2 gün bizə, deməli, təhlükəsizlik haqqında trening verirdilər. 2 gün, yəni, dalba-dal. Yəni, işləmirdik. Sadəcə 2 gün qulaq asırdıq, dinləyirdik ki, biz özümüzü nə etməliyik, necə aparmalıyıq. Sağ qalasız. Bəli. Ölməmək üçün sən nə etməlisən deyə bir challenge idi da, belə deyək. Sizin üçün daha yaxşıdır. Məsələn, bir turist olaraq mən getsəm, yəni artıq qorxmağa başlayıram da, yəni təhlükəsizliyim nə qədər orada qorunur, yəni nə etməliyəm, artıq sanki getmək fikrindən yayınıram. Əslində, gəlin, mən istəyirdim deyim ki, həmin o təlimdən biraz da Melina'ya keçir, görək nə öyrətdilər təlimdə, nə dedilər. Hə, gəlin o təlimlərin məlumatını, qısa məlumatını verim və birazdan əslində Braziliyanın gözəl məqamlarını ona danışaq, çünki ora getməyə dəyər və çox gözəl bir yerdə əslində, yəni həqiqət sözün əsl mənasında. Nə bilirik belə? Da, no da, gəlin, okey, so, favela qapalı bir yerlərdir dağ ətəklərində, çünki Rio özü, belə deyim də, dağın ətəyidir. Aşağıda plaj və sonra belə pilləkən kimi bütün şəhər qalxır balaca dağlara. Orada elə heykəl var deməli, müqəddəs İsa heykəli. Müqəddəs İsa heykəli, sonra orada var digər bir iki yerlər, oradan funikulorlar gedir. Və bütün bu dağ ətəklərində favelalardır. Yenidirəm, məsəl üçün, mənim iş yerimin yanında 5 dənə favela var idi, 5-i də fərqli idi. Və dərhal deyirlər ki, favelalara girməyin. Çünki özgə adam favelaya girə bilməz. Özgə adama favela olmaz, favelanın öz qanunları, öz adamları var. Amma əlbəttə ki, bütün turistlər gedmək istəyir ora, çünki hamı bilmək istəyir ki, bu nədir, içəridə nə baş verir və necədir. Və hər favelanın öz bələdçisi var. O da yazılmamış bir qanunlardır. Özləri seçirlər kimdir.
Və həmin o bələdçi, siz onu pul verirsiniz, mopedlə sizi favelanı gəzdirir. Piyada da yox, mopedlə. Hə, piyada daha təhlükəlidir. Mopedlə tez gedirsən də. Okay? Yəni sən tuta bilmirdi. Təhlükədən tez qaça bilirsən. Hə, sən onlar deməli Braziliyada onlar dəqiq bilirlər ki, sən xaricisən ya yox da. Dəqiq bilirlər. Dəqiq 100-100 yəni. Sən dərhal seçilirsən. Məsəl üçün o təhlükəsizlikdən danışsaq, təhlükəsizlik treyningində məsəl üçün bizə icazə vermirdilər ki, biraz bahalı paltar belə geyinmək. Deməli, saat geyinmək. Çünki görəcəklər ki, bahalı saatın var əlində. Gəlib sənə 100% əlində alacaqlar. Sonra, məsəl üçün, günə $10 pul lazımdırsa, $15 cibibə qoy, bəsdir sənə. Çox olmaz. Olmaz. Hə, çünki belə bir şey də var ki, sənin üstünə hücum etsələr, hər şeyi verməlisən. Hər şeyi, eynəyi və qədər. Yəni, mübahisə eləməyin yeri yoxdur. Heç, öldürəcək. Vuracaq, öldürəcək, nəsə olur, nəsə baş verəcək dəqiq. Polis də əgər 3 nəfərdən çoxdularsa, sənin üstünə gəlir. Hə, amma onlar o qədər ağıllıdır ki, onlar elə hücum edir ki, heç polisiyə görmür. Çünki mənim bir tanışım var idi, o da iş yoldaşım idi. Deməli, onun eynəyinə kimi götürdülər, hansı ki, aptik idi. Deyir ki, onlar yəni bu qalsın da, çünki mən görmürəm. Görmürəm də. O da deyir ki, yox da, yəni bunu da götürəcəm mən. Başqa variant var. Sonra icazə vermirlər pasport üzərində gəzməyə. Çünki nə varsa, nə sənəd varsa, cıracaq, tullayacaq, yandıracaq. Atacaq və bir dənə şey deyim ki, Braziliyada səfirliklər uca artıq bilirlər və belə deyim, rasprostranyonlu bir şeydir, opıtdır ki, artıq geniş formada yayılmış. Geniş formada yayılıb ki, sən səfirliyə gedib o vərəqi istəyəcəksən ki, mənə pasportum yoxdur, onlar vərəqlə uçub evə. Əvvəlcədən vərəqləri kisəsindən çıxardıb, bir qalaq yığıblar, yəqin ki, ora. Abil bəy, bir şey soruşum sizdən bu favelalarla bağlı. Bir favelanın adamı, yəni yerli sakinlərdən söhbət gedir. O da digər favelaya keçə bilmir, onu da öldürürlər, yoxsa qonşu favelaya? Xeyr, xeyr, qonşu favelaya keçə bilər. O keçə bilər, çünki onlar, qonşular bir-birini yaxşı tanıyır. Öz sakinlərini tanıyırlar da. Hə, qonşular da yaxşı bilir. Yox, qonşu özün yaxşı tanıyır. Uzaqdan gələn bəlkə biraz pis tanıyar, amma qonşular yaxşı tanıyır. Yenə deyirəm, San Badronun ətrafında olan 5 favela bir-birini çox gözəl tanıyırlar. Bəs bu qədər kriminalın içindən bu qədər futbolçu necə çıxır? Futbol onların DNK-sıdır. Yox, İndi bu sualəsini Abdullah verməlidir yəqin ki. Favelaya mən icazə verdim sənə, indi imkan ver, futbol haqda da mən danışım. Mən bildiyim, elə siz düzgün vurğusu futbol onların qanlarındadır və ən pis anlarında əhvallar olmasa belə kimisə orada eşitmişəm ki, futbola çağırsam dərhal gələcək. Və həqiqətən də futbola sevgini elə Braziliyaya çatanda insan hiss eləyir, siz necə hiss etdiniz və onların belə deyim də, o futbola olan sevgisini haralarda görmüyorlar, düzdür, çimərlilərdə məlum məsələdir, amma nədən hiss olunur ki, yəni bu onlar daha çox futbolu sevirlər. İngiliscə bir söz deyəcəm, workout deyirlər, Azərbaycanca bilmirəm nə deyirlər. Məşq, gəlin deyək məşq də. Deməli bütün Braziliya biraz workout. Bütün Braziliya workoutdur. Aha. 40 kilometr plajdır. O biz bildiyimiz Copacabana'dır. Ən məşhur plaj Copacabana'da. O kadrları biz gözümüzü qabağına salaraq gətirir. Əslində o 40 kilometrdir. Və bütün 40 kilometr boyunca orada necə ki bizdə də bulvarda var, başqa parklarda var, workout üçün trenajorlar pulsuz. Braziliyada səhər saat 5-dən 6-dan hamı başlayır qaçmağa, trenajorla məşğul olmağa, idman eləmək. İdman qanlarındadır. Futbol isə, mən də bir futbol fanatıyam. Da, bir futbol fanatı olaraq deyə bilərəm ki, futbol hər yerdə var və ən sevdiyim məqamlardan biri Braziliyada istənilən yerdə sən kiməsə pas atırsan. Yəni, çox gözəldir. bu haqda birazdan danışacağım. Deməli, amma bunu indi deyim. Necə ki, bizdə Neftçi prospektidir, əsas prospekt bulvarın qırağı ilə gedir, əsas küçədir, əsas prospektimizdir, orada Avenida Atlantikadır. O elə bir ki, düz Copacabana'nın düz plajdan paralel gedir, yəni o da 40 kilometrlik bir avenudur, prospektdir. Hə, onlara fərq eləmir, sən prospektin qırağında oynayırsan futbolu, yoxsa hansısa məhəllə arası içəridə oynayırsan futbolu. Yəni, sən... Mən prosto orada yaşayırdım, sadəcə olaraq ki, bizim hamımızı plus minus məşhur deyəndə insanların sıx olduğu yerə yerləşdirdilər ki, bizə rahat olsun ki, xaricilər də çox idi, plus bilirdilər ki, bu olimpiya oyunlarıdır, cəmat gəlib bura işləməyə, yaşamağa, bizə əl vurmurdular da, belə deyək.
Amma biraz qəribə idi ki, biz məsəl üçün burdadır prospektin indi bu dəqiqə prospektin yanındayıq da, biz sizlə top oynamayacaq da burada, düzdür? Təbii ki. Orada oynayır yəni. İtop uçur da yəni düz prospektin ortasına, maşınların arasına. Yo balaca uşaqlar başlayır qaçmağa, maşınlar arasında topumu qaytar. Qayıdır başlayır yenə oynamağa. Burada hər yerdə pas atırsan da ki məsəl. Əladır. Yol əhvalatı. Danışdıq Braziliyadan, biraz çox mənfi tərəflərini dedi deyə düşünürük hər üçümüz aparıcı olaraq. İndi Habil bəy Braziliyanın o çox yaxşı, müsbət, pozitiv tərəflərini bizə danışacaq. Bəli, hansı ki, bəli. Biz yenə fikrimizi dəyişib təzədən Braziliyaya getmək istəyinə düşünürük. Mən onsuz demişdim, indi Habil bəy da burada da yuxularımda olmuşam. Və bir də bir məsələ var ki, mən demişdim ki, mən çox istəyərəm ki, dünya çempionatı keçirilsin. Futbolda dünya çempionatı olsun və Braziliya həmin o finalda qalib gəlsin. Həmin anda mən Braziliyada olum. Özü də finalda Argentinanı məğlub eləsinlər. Həmin an Braziliyada olmaq bəlkə də bir futbol azarkeşi üçün ən böyük hiss olar ki, dünya çempionatının finalında Braziliya çempion olur və sən də oradasan. Tam rahat olur da. Futbol söhbətini bağlayaq. Yəni ümumiyyətlə Braziliya haqqında. Braziliya deyəndə iki şey yada düşür. Bildim də. Ya karnaval ya da futbol. Futboldan danışdıq, indi keçək karnaval tərəfinə. Karnaval. Ən yaxşı tərəfləri. Gəlin yaxşı tərəflərini, müsbət tərəflərini. Gedərkən edə biləcəyimiz nələr var? Hansı belə deyim indi tək məsələn çimərlik deyil də, digər tərəfləri var. İndi biz bir abidə dedim məsələn müqəddəs isə ki, Christer Redmer gedir mən bildiyim qədər. Christer Redmer, hə. Hə. Və ora qalxdınız ümumiyyətlə? Bəli. Və orada yəni o İngilisə bir şey mastdır da, yəni orada ora qalxmamaq mümkün deyil. Deyib ki, Braziliyada olmamış. 100%. O şey belə bir zarafat vardı. Instagram'a qoymadımsa, qoymadımsa olmamsa. Yəni ora qalxmadınsa Braziliyada olmamsa. Habil bəy, bayaqları bir söz işlətdiniz ki, Braziliyalılar çox istiqanlıdılar. Braziliyalılar çox yaxşı insanlardır. Bəli. Cəmiyyət olaraq pis cəmiyyət deyillər, normaldılar. Yaxşı şeylər çox danışa bilərik. Gəlin onları bölüşək. Bəlkə Braziliyaya getmək arzusunda olan insanlar. Gəlin, var. Gəlin. Okay. Həqiqətən yaxşı məqamlar çoxdur və həqiqətən gözəl insanlardır və onlarla dostluq eləmək, onların həyat ritmini paylaşmaq çox gözəl bir şeydir. Braziliya haqqında maraqlı bir belə bir məqam var ki, Braziliyalıların həyatında 3 dənə şey var. Sözün əsl mənasında 3 dənə şey. Bir, gəlin onu adlandıraq karnaval. Yəni, oynamaq, deyib gülmək və bütün günü rəqs etmək. İki, Braziliyalıların həyatında var seriallar. Ciddi məsələdir, yəni bu. Bu çox ciddi məsələdir. Və üçüncü məqam var Braziliyada futbol. Yəni daha doğrusu futbola gəlin idman deyə, çünki yəni biz demişik ki, bu məşq etmək, workout eləmək, Hı-hı. futbol oynamaq hamısı bir idmandır da. Aha. İdmandır. Braziliyalılar deməli xəbərlərə qulaq asmır. Xəbərlər orada maraqlı deyil və dünyada nə baş verirsə, yaxşı olsun və ya pis olsun, onlara maraqlı deyil, çünki onlarda hər şey əladır. Hər şey yaxşıdır. O söz var da dünya aləmvəcilərindən deyil də, belə deyək. Elə deyək əslində, hə. Və ya Braziliyada vəziyyət zordur. O da daha dəqiq deyək. Hə, Braziliyada həqiqətən vəziyyət əladır, hər şey gözəldir və sən gedirsən restoran, məsəl üçün indi bizdə restoranlarda, ekranlarda nəsə göstərirlər, xəbərlər olur. Mən bilmirəm, axşamlar futbol olanda futbol göstərirlər. Hansı? Orada iki variant var da, ya futbol gedir ya da ki serial. Hətta restoranlarda belə. Bəli. Və yəni restoranda o belə köhnə restoranlar da var. Hansısa restoran da deməyək, balaca kafeşkalar var. Orada görürsən ki, kassir oturub, yəni və üzbəüz balaca televizor da, trubkalı televizordur ya. Qalır hələ. Qalıb-qalmış əsir belə ekran. Mirçaniyə gedir ekranda. Hə, o da oturub maraqlı hansısa bir braziliyalı seriala baxır. Və budur da, yəni axşamlardakı və bir də bu məsələn Avropalarda nədir? 5-ci gün axşam biz gedirik harasa gəzməyə, restorana çıxmağa, 6 bazar var üçün gəzirik, bazar günü dincəlirik, birdən 1-ci gündən 5-ci günə kimi biz yenidə işləyirik. Braziliyada fərq eləmir. 1-də 5-dir, 5-də 1-dir. Hamısı yəni pətnica každı deyəcək. Çöl də bayır kimidir. Yəni hər gün gəzmək olar, hər gün gəzmək lazımdır. Və orada deməli maraqlı bir belə deyim konseptə rast gəldim. Orada deməli belə deyim barman restoran komandası var. Onlar gəzirlər şəhəri və belə deyim gəlin Rio adlandıraq. Rio kafesini, Rio restoranı, Rio tusovkasını,
Rio'nun farklı yerlerinde her gün açılırlar. Gelirler bugün burada açılırlar, bugün orada bir parti eləyirlər, bağlayırlar, sonra hemen o grup gedir başka yere, bir dənə də açır, bir dənə də eləyir. onlar böyle ay boyunca şehri gəzir. Hamı bilir ki onlar sabah hardadılar, onların dalıcı gedir, çünkü onlar həqiqətən çok güzel bir... Okeanın o tayında yaşayırlar, ekvatordan da aşağı, yani özlerin ürəklərini necə istir, elə bir hayat yaşayırlar, öz dünyalar var. Mən bir şey maraqlandırdı, bir qədər əvvəl siz də səsləndirdiniz ki, gün ərzində cibvə maksimum 10-15 dollar. Məsələ. Və indi orada qiymətlər necədir və belə deyim də, bir gün normal yaşamaq üçün, yəni salım ki, turistsən, məsələn, bir şey turist daxil. Kimi hər şey daxil. İndi bahadır əslində, yəni nə məndə bu pandemiyadan sonra plus... İnflasiya, devalvasiya, onlarda yenə yani dostlarımız var deyə əlaqədəyi indi biraz baha doğru, daha bahadır daha doğrusu. Amma sizə deyim ki, 16-cı ildə deməli Braziliyada realdır. Brazilski real, elə bil ki, bir Braziliya realı 50 qəpik idi. İndi deyil amma. Bahalaşıb yani indi. Bəli, indi bahalaşıb hər şey. Hər şey bahalaşıb. Amma ümumilikdə Rio bahalı şəhərdir, çünki turistik şəhər. Rio həqiqətən bahalıdır. Dünyada deməli ən məşhur New York taksisidir. İkinci yerdir Rio de Janeiro taksisidir. Onlar da hamısı sarıdır. 100% yəni taksilərə dövlət nəzarəti var, yoxsa pərakəndə işləyirlər? Yox, dövlət nəzarəti var. Yəni hamısı qayda qanun çərçivəsində. Bəli, və hamısı sayğaclı işləyir də, düzdür? Sayğaclı. Bəli, sayğaclı. Hamısı sayğaclı işləyir və əlbəttə ki bura Braziliyadır. Necə ora Braziliyadır. Braziliyalı taksi səni ən uzun yolla aparmağa hazırdır. Həmişə. Hazırdır yoxsa aparır? Aparır. Aparır və bəli, heç kim ingiliscə danışmır taksidə. Heç kim, ancaq portuqal dilində danışırlar. Nə dedin? O başlayır nəsə portuqal dilində deməyə ki, yəni sən başa düşməlisən ki, mən səni də başa düşmürəm deyir. Və uzun, bəli, uzun yolla aparır. Prosta mən hər səhər, deməli hər səhər işə gedirdim taksi ilə, çünki metroya və avtobusa minmək kimi ölmək istəmirdim. Necədir ölmək? Avtobuslar necədir ki onların? Deməli, okey, gəlin bir-bir danışım. İctimai nəqliyyatından da biraz danışaq. İctimai nəqliyyatından danışaq. Avtobus. Avtobus orada reis sayına işləyir və ona görə avtobus maksimum tez reisi bitirməyə çalışır. Və orada avtobus 80 km saatdə gedə bilər. Avtobuslar orada uçur. Sözün əsl mənasında uçurlar. Sumqayıtın 7 nömrələri. Ya ciddi, indi, sən bilmirsən, mən sən də ciddi. Mən də elə ciddi gülürdüm, yəni narahat olmaz. Sən mən bu qeyri ciddi niyə qəbul edirsən ki? Hər dəfə soruşur ki, mən ciddi deyəm, deyirəm ki, mən də ciddi danışam. Avtobuslar uçur hava surətiylə. Çünki plan qoyublar da, məsələn 10 reis eləməlidir, 10 dəfə gedir. Xeyr, plan qoymurlar, nə qədər çox reis eləsə, o qədər çox qazanır. Hə. Ona görə bütün reisləri sürətlə bitirmək, yəni getdi gəldi, getdi gəldi, getdi gəldi. Bəs metrolar necə? Metro çox sıxdı. Metroda elə bir problem olmaz yəni. Yəni yox, həddindən artıq sıxdı. Çünki Rio'da, deməli Braziliya federativ ölkədir. Rio ştatında, aha, belə deyək, 17 milyondan çox rəsmi adam yaşayır. Çünki heç kim bilmir favela nə qədər adam yaşayır. Yəni o qədər qeyri rəsmisi. Və metroda hər şey baş verə bilər. Orada o qədər professional oğrular var ki, yəni sən heç başa düşmürsən necə nəyi cibindən çıxardırlar. Yəni dəqiq məlumatdır. Siz ümumiyyətlə başınıza gəldi bu bir ay ərzində hansısa bir əşyavızı mı itirdiniz və yaxud nəyinəsə bir qarşılaşıb? Üstündə heç də gəzdirmirdim. Mən heç bir şeylə rastlaşmadım. Biz indi radioda yaxmaya görmürlər. Mən mesləyəm orada. Mən orada yerlilər oxşuyurdum. Hə, elə onu mənə gəzdirdim. Bayağı içəri girən kimi dedim. Mən orada ümumiyyətlə tam olaraq yerli kimi idim və mənim biraz geyim tərzimdə yerlilər kimi idi. Gəlir danışmayasınız amma danışsanız və səhv. No, fala portugues, por favor. Artıq məsələdir amma. Bizdə adətən verilişlər olur və ondan sonra bəli, videolar paylaşırıq YouTube-da həm də Instagram-da. Okay. İndi bu məsələ də həmin o videolardan, onu sizə də göndərəcəyik, özünüz də baxarsınız. Okay. Hə, taksi də ki, hər gün eyni yol gedirsən taksi ilə. Yuxu sən bilirsən də ki, sən başın, mən deməli screenshot-um var idi. Xəritə. Bu navigator proqramı ilə göstərmək olur ki, bu yolla gedir. 100% elə deyirdi. Yəni amma yəni onu yəni hesab eləyirdilər, taksilər onu qəbul eləyirdilər. Yəni başa düşündə 30-35 gün eyni yolu gedirsən sən, 35 gün hər gün eyni yolu gedirəm və mən uje özüm də naqlaz dillərdə
göz yaddaşım uca əzbər bilir də mi arayı. Bir de görür, aha, okey, sağa gedmək istəyir. Yolda sən... qeyd edirsiniz ki, yox, bura dönmədir. Bəli, bəli, bəli. Sən, sən elə bir ki, onu çağırırsan, o əl, barmaq dili ilə, çünki onsuz da ingilis dili başa düşməyəcək, heç bir dili portugal dilindən başqa başa düşməyəcək, sən başdan demək ki, sən sağa və ya sola, yox, düz, belə, nəsə başa qalmalısan, dərhal onu saxlamalısan. Kifayət qədər ora gələndə tərim keçmək lazımdır, belə başa düşürəm. Və Azərbaycan danışmalar orada, belə bir şeydir, sizə deyim, Azərbaycan dilində orada danışmaq olar. Necə yəni? Orada olsa sən başa düşmürlər, fərqində nə dildə danışsa. Həqiqətən elədir, yəni... Kimdən danışacaqsan? Mən hamıyla Azərbaycan danışırdım da, yəni. İş yoldaşlarımla, orada bir iş yoldaşlarımla, hansı ki bilmirdi ingilisçi, onunla Azərbaycan danışa bilərdim rahat. Çünki onsuz da əl diliyinə danışırsan oynanda. Ki sən bura, ora, onu, elə, tez. Havay da tez. Yəni, həqiqətən də maraqlıdır və son olaraq, buyur. Yemək. Buyur, bəli, elə onu, o deyirdi, onu, sən... onu demək istəyirdim. Menülayın kurasanı haqqında da məlumat verir, soruşur ki, buyur, özün soruşur, mən də yanında vəkil kimi. İmkan vermirəm, mikrofonu imkan verir. Elə soruşmaq istəyirdim, ilk öncə qeyd etdiniz ki, kurasan çox fərqlidir. Başqa nə fərqliliklər var? Kurasan belə fərqlidir, belə deyək. Dadında, görünüşündə? Görünüşündə, dadında da. Dadda ümumiyyətlə, hər şey fərqlidir. O, orada... belə deyim də, yağlar, istifadə olunan yağlar çox fərqlidir və ona görə... Yəni, keyfiyyətsiz yağlar da o baxımdan? Onu demək olmaz ki, keyfiyyətsizdir. Sadəcə olaraq, ekvatordan aşağıdır da, belə deyim. Başqa nə ilə qidalanırdınız? Maraqlı yeməklərindən danışırsınız? Maraqlı steyklardır. Hamı bilir ki, braziliyalı steyklar dünyanın ən gözəl steyklarıdır və sözün əsl mənasında dünyanın ən gözəl steyklarından biridir. Amma Braziliya və kofi hamı deyib də. Kofi, Braziliya... Heç kim ona rəqabət aparaq. Amma sizə deyim ki, ən yaxşı steyklə kofini eksport edirlər və yerdə qalan elə də yaxşı olmur. Yox, okey, həlbəttə sən 100% tapacaqsən gözəl kofini və çox gözəl steykları tapaqsan. Çox dadlı dəniz məhsulları var onlarda. Orada demək, bir tip restoranlar var. Orada, belə deyim, açıq bufet kimidir. Amma açıq bufet orada necə işləyir? Sənə demək, girişdə böyük bir uzun çək verirlər. Sən o çəklə başlayırsan o açıq bufetdən yeməyi götürməyə və hər, belə deyim də, stansiyadır, stationdır da orada. Məsəl üçün, seafood station, dəniz yeməkləri stationdır, ət stationdır, toyuq stationdır, garnir stationıdır, salat stationıdır. Hər stationda bir adam oturur. Sən nəyi götürürsən, o böyük uzun çəki verirsən ona. Verirsən ona, o orada çək qeyd edir. O qeyd edir, qeyd edir. Sonda gəlirsən, o həmin o qeyd olunan çəki uca verirsən. Orada məsəl üçün minimum var, 30 real. Orada qeyd olunana uyğun olaraq, amma nə qeyd etsən götürürsən, heç kim saxlamır səni. O qeyd olunan çəkdə orada uca bütün qeyd, çəkdə artıq qeyd olunub nəyi götürmüşsən, nə qədər, necə. Sizə ödəyirsən, məsəl üçün 40 real ödədün, rahat oturursan restoranda, yeməyi yiyirsən. 40 real məsələn, təxmin... 40, o vaxtı 20 manat idi, o vaxt. Yaxşıdır, normal. Həm də nə qədər istəyirsən götürməyin də bir, belə deyim də, faydası var da, bəli, özü çəkmirsən. Bəli, amma o qədər böyüdü ki, yəni, aydın məsələdir ki, bir dənə balaca balıq, bir dənə məsəl üçün balaca, o qədər balaca götürsən ki, böyük, yenə də böyük bir şeyə gəlib çıxacaq. Habil bəy, sonda mən Braziliyaya necə uçmaq olar, hansı yollarının, hansı vasitələrinin və nə tələb olunur, çətindir yoxsa asandır? Xeyr, çox asan vizadır. Braziliya səfirliyi sahildə idi, sahil plazada, metronun üstündə. Olan, o vaxtı $15 idi, deməli, viza. Vizanı çox asan verirdilər. Bir gün ərzində, iki gün ərzində vizanı almaq olardı. Bəs uçuş necə olur? Hardan hara? Uçuş indi çox bahadır. $2000-a yaxındır. Gediş-gəliş? Gediş-gəliş. İkisi, yəni, gediş-gəliş $2000. Bir neçə yol var. 400 manatdır. Bir stopland da yəqin. One stopdur. Deməli, 1, 2, 3, 4 variant var. Qətər, Dubai, İstanbul, İstanbul 2 stopdur, 2 stopdur, ya da Paris. Amma Paris, Baku bu dəqiqə səhv eləmirəmsə, çox baha olar məncə. Primo yoxdur, ona görə Paris də yoxdur. Yaxşı, gəlin son nöqtə olaraq deyək, məsələn, Braziliyaya gedib bir 10 gün orada gəzmək istəsək, dincəlib qayıtmaq istəsək, bizə nə qədər pul lazım olar təxminən? Ortalama hər bir şəhər kimi, turist olaraq, ortalama günə yaşamaq üçün, oteli, zada hamısını çıxmaq şərti ilə cib xərci minimum $50-$70 arası sizə lazımdır. Oteli çıxmaq şərti? Çıxmaq, hamısını çıxırıq.
Çist de, yani təmiz sizin cibinizdə olmalı pul, 50-70 dolar sizdə olmalıdır. Yani, çünki 30-40 dolar yeməkdir 100%. Bu viza alanda sənin kartında mütləq şəkildə pul olmalıdır mı? Onu tələb edirlər mi? Gəlin düz danışaq, ayrı oturub düz danışaq. Mən bilmirəm, çünki mənim iş, məndə iş vizasıydı. Mən tam fərqli bir viza almışam. Amma mən bildiyim qədəriyle, bəli, hansısa bir görsədməlisən, amma Schengen kimi mürəkkəb bir sistem deyil orada. Və hamı bilir ki, okey, Braziliya hamı gəzməyə gedir. Və Braziliyada həqiqətən çox gözəl yerlər var ki, gedib, gəzməli, görməli, təhlükəlidir. Amma sən əgər hər şeyi bilirsənsə, sən buna hazırsansa, Braziliya çox gözəl bir yerdir. Mən vurgulamadım, demədim, gəlin bunu da deyim. Deməli, 40 kilometrlik plaj. Hər plaj 3 sektora bölünüb. Biz bildiyimiz Copacabana əslində ən maraqsız bir yerdir. Mm-hmm. 40 kilometrin sonunda Barra var, hansı ki ən gözəl bir yerdir. Ortada Ipanema var, hansı ki sən çatdırırsan, çat hər gün çata bilərsən. Çünki Copa ilə Barra'nın arasındadır və Ipanema is like best place вообще в принципе. Sən orada surfing eləyirsən onlarla. Surfingi prosta deyəcəksən ki, onlar sizin surfing götürün, pulsuz surfing verirlər sənə. 15 real verirsən. O ekipirovkanı alırsan, giyinirsən, geysən surfing eləməyə. Okean çox gözəldir, havası çox gözəldir və tonlarla adını yadda saxlaya bilmədiyim datlı, ekzotik meyvələr var. Burada da, elə meyvədə də söhbəti bağlayaq. Habib bəy, çox sağ olun. Çox sağ olun, minnətdarıq biz sizə. Diləyicilərin diqqətinə çatdırım ki, Habil bəy özü elə Braziliyalılara çox bənzəyir, özü də bayaq vurğuladı. Siz əgər Habil bəyi görmək istəsəz, onda bura gəlmək lazım deyil. 2 saatdan sonra bizdə Auto FM-in YouTube kanalında bu proqramın video yazısı yerləşdiriləcək. Həmin video yazını izləyə bilərsiniz. Həmçinin tam vaxtının Instagram səhifəsində də verilişin tam versiyası olmasa da qısa versiyası Instagramda paylaşılacaq. Proqramımızın baş sponsoru ABB-dir, yenilənmiş İpoteka şərtləri ilə hər kəs ev sahibi olacaq. İllik faiz dərəcəsi 6%-dən başlayır. İlkin ödəniş minimum 15%, müddət 25 ilədək maksimal məbləğ 500 min manat. ABB-yə zəng elə 937 nömrəsinə və ya abb-bank.az saytına da baxa bilərsən. Proqramın sponsoru Baku Electronics-dir. Bugün hörmətli Sumqayıtlılar, xəbərimiz olsun ki, Sumqayıtda açılacaq yeni Baku Electronics mağazasına gedib, siz orada 1749 manatlıq boş kondisionerini endirimlə 1099 manata ala bilərsiniz. Eləcə də bugün 1249 manatlıq boş kondisionerini Baku Electronics-dən endirimlə 799 manata ala bilərsiniz. Amma söhbət Sumqayıtda yeni açılacaq filialdan gedir. Üzeyir Hacıbəyli küçəsi 216 ünvanında yerləşir yeni açılacaq mağaza və Hyundai Azərbaycan proqramının sponsorudur. Əgər orijinal Hyundai ehtiyat hissələrinin qiyməti büdcənizə uyğun gəlmir düşünürsünüzsə, Hyundai Azərbaycan zəmanət müddəti bitmiş Hyundai sahiblərinə keyfiyyətli alternativ olan PL2 ehtiyat hissələrini təklif eləyir. 25%-dən 50%-cən büdcənizə qənaət eləmiş oluruq bununla və bu ehtiyat hissələrinə 20 min kilometr və ya 1 il zəmanət də var. 989 nömrəsinə zəng eləyin. Təşəkkürlər Hyundai Azərbaycan. Və salam, bugünlük bu qədər. Gələn həftənin birinci günü görüşərik. Yol əhvalatı.